أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Məyər biz sənin üçün köksünü açmadık mı? Yükünü səndən götürmədik mi? Onlar belini bükürdü. Biz adını sənə görə ucaltmadık mı? Sözsüz ki, hər çətinliyin ardınca asanlıq gəlir. Əlbəttə ki, hər çətinliyin ardınca asanlıq gəlir. İşlərini qurtaran kimi Allah yolunda çalış. Ancaq Rəbbinə üst tut.